Atasata çeyində etdiyim paylaşımlarımla çoxlu layiq gəlir, amma o qədərə söylülər. Millas xəbər verir ki, bu fikirləri aktrisa model Pərvin Abiyeva hər şey daxilində deyib. Cazibədar aktrisa sosial şəbəkə istifadəçilərindən şikayətlənib. Pərvin səbəbini belə izah edib. Mən bir şeyə fikir vermişəm ki, dünən bağlı geyimdə bir paylaşım etmişəm. Normal, abırlı bir şəkildir. O şəkili bəyənmirlər. Baxırsan ki, komment az gəlib, layiq az gəlib. Amma biraz sizdən açıq olsun, biraz mini yubqada, platyada şəkil qoy, tüsyo partdadır. Like da, komment də partdadır. Amma o qədər də söylürlər, niyə də, deyə bildirib.